Bu videonun birinci hissəsində insulin direncinin nə olduğu haqqında danışmışıq. Sizə maraqlıdırsa, səhifəmə keçid edib həmin videoya baxa bilərsiniz. İndi isə insulin direnci zamanı necə qidalanmaq lazımdır və insulin direncini necə qırmaq olar? Bu haqda danışacağıq. İlk növbədə insulin direncini qırmaq üçün hüceyrələrimizin insulinə qarşı həssaslığını bərpa etmək lazımdır. Birinci videoda dediyim kimi, qanımızda o qədər çox insulin hormonu olur ki, hüceyrələrimiz artıq insulini görəsi gözü olmur. Bunun üçün də elə etmək lazımdır ki, hüceyrələrimiz insulin üçün darıxsın. Yəni, insulin ifrazını bədəndə çalışdığımız qədər daha gec etməliyik. Yəni, aralıqlı oruc insulin direncinin qırılması yolunda atıla biləcək ən gözəl addımlardandır. Əlbəttə ki, işin qidalanma qismi hər şeyi həll etmir. Fiziki aktivliyə də mütləq şəkildə fikir vermək lazımdır. Gün ərzində fasiləsiz olaraq ən azı 10.000 addım atmaq lazımdır. Bununla siz insulin direncinin qırılma yolunda doğrudan da çox ciddi addımlar atacaqsınız. Bu mövzuda olan videolar sizə maraqlıdırsa, kanalımı izləyib bu videonu yadda saxlaya bilərsiniz.